Keçən ilin oktyabr ayında ermənilərin atdığı ballistik raket nəticəsində evləri dağılan Gəncə sakinlərinin 9 aydır ki gecikən kompensasiyaları nəhayət ki ödənildi. Baku TV-nin problemi işıqlandırmasından sonra məsələ öz həllini tapdı. Mənim evim, avtomobilim hamısı tam yararsız hala düşdülər. 9 aya yaxın tamam olur. Nə biz avtomobilimizə görə kompensasiyalar, nə ev. Bir həftə əvvəl Baku TV-yə müsahibə verən Gəncə sakini Pərvin Cavadov ona ümumilikdə 61.200 manat ziyan dəydiyini bildirmişdi. Hesablanan məbləğ artıq onun bank hesabına köçürülüb. Çox sağ olsun Baku TV əməkdaşları ki, bizim problemimizi işıqlandırdılar. Müraciətimizdən sonra dərhal Gəncə Şəhər İcra Hakimiyyəti bizimlə əlaqə qurdu. Bizi qəbul elədi. Bizə dedilər ki, 2 gün ərzində, 3 gün ərzində uzağı pul kompensasiyalarımız ödəniləcəkdir. Bu kompensasiyalar, yəni evimizdən bağlı olan kompensasiyalar. Elə 2-3 gün ərzində də evimizə görə ayrılan vəsait bizim hesabımıza oturuldu. Artıq Pərvin Cavadov yeni torpaq sahəsi də alıb və evinin inşasına başlayıb. Tikintimizə də başladıq, yəni evimizin tikintisinə ayrılan vəsaitlə. Görə inşallah indi bunu da tikib ucaldarıq. Məlumat üçün bildirək ki, Pərvin Cavadovla yanaşı daha 8 nəfərə dəyən ziyan üçün hesablanan məbləğin kompensasiyası da ödənilib.